Qafqazın qırxı çıxan şeyxi yoxsa Aliqarx Paşazadə faktlar gözdəşir. Qafqazın şeyxi Allah Şükür Paşazadə sonuncu dəfə Karlovo Varadakı mülklərinin sənədlərinin üzə çıxması və İspanyada Bakı Dövlət Universitetinin keçmiş rektoru Abil Məhərrəmovla yaşanan çaxır skandalı ilə gündəmə gəlmişdi. Sonra uzun müddət susqunluq çöktü. Yeni xəbərin məlumatına görə bu günlərdə isə Şeyx Həzrətləri oğlunun şirkətləri ilə yenidən yada düşdü. Məlum oldu ki, Məhəmməd Paşazadə Bagi MMC-nin təsisçilərindən biridir. O həm də Plast Kabel MMC-nin həm təsisçisidir. Paşazadə andaman edir ki, onun heç yerdə mal mülkü biznesi yoxdur. Allahın fağır qul bəndəsidir. Heç bir ticarətdə gözü qalmayıb. Ancaq göründüyü kimi nəinki özünün, oğlunun da şirkətləri fəaliyyətdədir. Məhəmməd Paşazadəyə kimsə sahibkarlığı qadağan edə bilməz. Hər bir vətəndaşın hüququdur bu. Sadəcə necə olur ki, yalnız məmur övladlarının, vəzifəli şəxslərin balalarının böyük biznes kəhkəşanları var. Nəzərə alsaq ki, Allah şükür Paşazadə dövlət məmurda deyil. Qafqaz Müsəlmanları İdarəsi ictimai qurumdur. O halda şeyx və övladı hansı pulla Azərbaycanda və Çexiyada mülk, mal, biznes sahibi ola biliblər. Şeyx tez-tez Karlovo Variyə baş çəkir. O, müalicə məqsədi ilə gəldik kurort şəhərindəki kompleksində özü üçün hazırlanmış 6 otaqdan ibarət lüks mənzildə qalır. Şeyxin bu şəhərdəki mülkü təkcə mənzil kompleksindən ibarət deyil. Belə ki, onun qardaşı Cavanşir Paşazadə ilə şərikli bir neçə oteli var. Mülkiyyət qeydiyyatı reyestrinə görə Paşazadə qardaşları həmçinin Karlovo Varda yerləşən Çex şirkəti Aynur KV-nin sahibidirlər. Və bütün bunların qarşılığında Şeyx Həzrətləri bəyan edir ki, vicdanın nə olduğunu hələ də bilmir. Vicdanın bir qanunu düz danışmaq, həqiqəti söyləmək olduğunu xatırladaq. Qafqaz Müsəlmanları İdarəsinin sədri isə biznes və imarət sahibi olmasını indiyə qədər etiraf etmir. Gizlədir. Onun çadır biznesinin olması da Azərbaycanda bilməyən yoxdur. Allah şükür Paşazadə imanlı bir insan, İslamçı və Qafqazın şeyxi olmasından daha ümdə aliqarxdır. Burada şəxsiyyətin ikiləşməsi baş verir. Qafqazdakı müsəlmanların hörmət bəslədiyi Paşazadə, bir də Çexiyaya qədər biznesi, şirkətləri uzanan Paşazadə. Oğlunun iki firmasının da faktlarla ortalığa qoyulması təsdiqlədi ki, yalan ayaq tutar, yeriməz. Şeyx cəmi müsəlman hümməti qarşısında hansı milyonlara sahibləndiyini etiraf etməlidir. Məsələnin qəribəliyi budur ki, hansısa nazir dövlətin büdcəsini talamaqla korrupsiya hesabına varlansaydı, xaricdə mülk sahibi olsaydı, başa düşülərdi. Qafqaz Müsəlmanları İdarəsi isə dövlətdən maliyyələşmir və şeyxin bu varidatı necə əldə etdiyi kifayət qədər sirlidir. Sayta danışan mötəbər mənbənin qeydinə görə bu illər ərzində şeyxin heç doğulduğu Lənkəran və doğma Çil kəndinə də faydası dəyinib. Bu qədər sərvətə və imkanlara baxmayaraq Allah şükür Paşazadə nə bir Lənkəranlına yanan barmağına su töküb, nə rayonun inkişafına, iş yeri açılmasına, nə də öz kəndinə kömək olub. Hətta mərhum kriminal avtoriteti Rövşən Lənkəranski daha çox yerlər üçün iş görüb dəstəyini verib, bütün Qafqazın şeyxi isə əlini ağdan qaraya vurmayıb. Çünki pullar Karlovo Variya daşınıb. O, 1980-ci ildə Qafqaz Müsəlmanları İdarəsinin sədri vəzifəsinə seçilib və Şeyxülislam rütbəsi alıb. 12-ci Şeyxül İslamdır. Allah şükür Paşazadə 40 ildir ki, bu idarəyə sədirliyidir. Yəni, bu 40-i çıxan şeyx dünyada, Azərbaycanda və Qafqazda böyük hörmətə sahib olsa da, həmişə bizneslə, qalmaqallarla gündəmə gəlib. Əsasən, ölkəyə idxal olunan tərəvəz məhsullarının Paşazadənin inhisarında olduğu bildirilir. Paşazadə bir qayda olaraq belə məlumatlara münasibət bildirmir, bildirəndə isə ortaya sübut qoyulmasını istəyir. Onun bu sıradan olan açıqlamalarından birindən stat gətirək. Stat. Bəzən mənim adımın şüşə, armatur, alma, soğan və kartof biznesi ilə məşğul olan şəxs kimi hallandırırlar. Bunların heç biri həqiqət uyğun deyil. Bir şey haqqında danışanda ortaya sübut qoymaq lazımdır. Hörmətli şeyx, bizim sizə heç bir qərəzimiz yoxdur və böyük nüfus sahibi olduğunuzu da bilirik. Sadəcə sübut istəyirsiniz, biznes, mülk olduğunu danırsınız. Buyurun, Karlovo Varadan tutmuş Bakıya qədər həm özünüzün, həm oğlunuzun biznesi var. Yenə sübut lazımdırsa, yada salaq.
Marketa Spişakova adlı Çex qadını Şeyxülislam Allahşükür Paşazadənin şərikidir. 36 yaşı var. İxtisasca həkimdir. Heç bir sərmayə qoymadan Paşazadənin Karlova varda açdığı Aynur KV şirkətinin ortağı olub. Aynur KV qrupu avtomobillərin lizingi və kirayəsi daşınmaz əmlak alqı satqısı ilə məşğuldur. MMC kimi Karlova varda qeydiyyatdan keçib. Aylıq gəliri 1 milyon kron göstərilir, təxminən 100 min manat. Mediada yayılmış şəkildə isə Şeyxin Karlova varda həmin şirkətin adına aldığı villası da tirajlanıb. Halal olsun, başqa nə deyək? Səsləndirilən iddialarla bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.